Qarşıda gördüyünüz yerlər Pokaranın açıq yüksəklikləridir. Biz öz qayğımızla çıxdıq ki, göldə biraz gəzinti eləyə, amma yağışa düşdü. Amma yağışa düşdü və nəticədə gördüyünüz Somalidən olan piratlar bizi əsir götürdülər. Hal-hazırda keçmişik Somali tərəfinə. Buradan səslənir Türkiyə hərbi qüvvələrinə, Azərbaycan hərbi qüvvələrinə. Bizə çevik alay. Kömək lazımdır. Kömək lazımdır bizə. Çox xahiş edirik. Bu qədər.